Kızlar deməliyik, bu Dolu Ceceryası ilə, yeni bizim brendimiz olan Dolu Ceceryası ilə mənim saçımın ön hissələrində seyrəklik vardı. Bu hissədə baxın, bunu öncədən, bu seriyadan öncə YouTube-un vasitələrinə, qulluq etdiyim vasitələrinə artıq görürsünüz, hüceyrə yeniləndiyi üçün burada tüklər gəlməyə başlayıb. Baxın, burada məndə seyrəklik olur. Arxada saçım çox yaxşıdır, tökülməsi də azdır bunların sayəsində və yeni bizim Dolu Ceceryamızla mən bərpa edəcəm, artıq bunu istifadə etdim. Baxın, belə sacaqsız, belə pipetki gəlir. Həftədə bir dəfə ya da iki dəfə problemli bölgələrə ya da saçın ümumi bütün saçda tətbiq olunur və bu cür masajlar olunur. Mən bir dəfə etmişəm, ona görə indi vurmuram. Amma yəni göstərə bilərəm. Baxın, budur tətbiq edirsiniz. Bir damcı, bura, bura. Yəni, hara, mən əslində mənim problemli zonum bu hissədir. Yəni, hüceyrəni bərpa edirəm ki, bura yeni tökülməsi mənim saçım şampunlarımızın sayəsində tökülmür. Və ağırması da çox azdır saçım. Baxın, bura mənim öz saçımdır. Yəni, baxın, bu boyadır, bu isə mənim öz saçımdır. Görürsünüz? Və bu şampunlar həqiqətən də mən nəticə görürəm bunların hamısı ilə, bütün vasitələrimizdən, tək dolucu yeni seriyamızdan yox. Ümumiyyətcə, bütün şampun, balizam, maskalun, balizam, maskalar, yağlar, hamısı ilə mən nəticə alıram. Bu isə yeni seriyamızda və bundan bunu uzun müddət istifadə edəcəm. Keçən dəfə videomda sərf demişdim, bu bərpa etmək üçündür. Tökülməyə qarşı da vardı və cəbhəyə qarşı da vardı. Bu balizamıdır, bu şampunudur, çox gözəl qoxusu vardı. Burada yalnız buranı belə, yox, bir dənə belə sıxırsınız. İyi gələcək, nə bilim, necə göstərim sizə. Baxın, teksturasına, görürsünüz, keyfiyyətə, teksturası, qoxusu. İnanılmaz qoxusu vardı. Möhtəşəm, saçımı onsuz yağlamışam, yuyacam deyə. Belə qurum qalsın saçımda. Sonra birazdan yuyacam. Və balizamımıza eynisi ilə buradan belə açılır və baxın, sadəcə teksturasına baxın. Çox götürməyə də ehtiyac yoxdur. Saçı 40 dərəcə, 38 dərəcə suyuna yumaq lazımdır. Nə qaynar, nə soyuq. Yadınızda saxlayın. Düzgün şəkildə saçlarınızı qulluq edin. Və bunu həftədə 2 dəfə istifadə edəcəksiniz. Saç tökülməyinə qarşıdır bu seriyamız. Saç tökülməyə qarşıdır. Saçı bərpa etməyə qarşıdır. Və tərkibində, bunların tərkibində baxın, keratin effekti də olduğu üçün saçları dümdüz və gözəl edir. Tək-tək istifadə edə bilərsiniz. Amma mən sizə məsləhət görürəm. Dəri bərpası üçün siz belə dəst şəklində istifadə edəsiniz ki, daha yaxşı nəticə görəsiniz. Əlavə də bir çox məlumatı da sizə verəcəm. Sizin saçınızın problemi.